Human Rights Watch İnsan Hakları Təşkilatı yanvarın 13-də açıqladığı illik hesabatında Azərbaycanla bağlı bir neçə məsələyə toxunub. 6 həftəlik müharibəni bitirən atəşkəsə tərəflər böyük miqyasda əməl etsələr də cəbhə xəttində vəziyyət həssasdır. Vaxtaşırı silahlı qarşıdurmalar baş verir. De facto Qarabağ hökumətinin nəzarəti altında olan ərazilərdə etnik ermənilər cəbhə xətti yaxınlığında malqara və ya təsərrüfat işləri ilə məşğul olduqda yaralanma və ya əsir düşmə təhlükəsi ilə üzləşirlər. Human Rights Watch-un hesabatında minaya düşmüş jurnalistlərdən və mülki əhalidən də bəhs edilir. Avqustda Azərbaycanın Baş Prokurorluğu bəyan edib ki, atəşkəsdən öncə bastırılmış piyada və tank əleyhinə minaların partlaması nəticəsində 23 mülki vətəndaş həlak olub, 36 nəfər isə yaralanıb. Ölənlərin arasında iyunun 4-də minaya düşərək həlak olmuş 2 azərbaycanlı jurnalist və bir yerli məmur da var. Bildirilir ki, geri qaytarılmış 7 rayonun demək olar ki, hər birində geniş miqyasda minalanmış ərazilər qalır, deyə hesabatda qeyd olunur. Təşkilat bildirir ki, piyada əleyhinə minaların yerləşdirilməsini qadağan edən beynəlxalq müqavilə nə Azərbaycan, nə də Ermənistan tərəfindən ratifikasiya edilib. Martda prezidentin imzaladığı əf fərmanı ilə 40-a yaxın müxalifət fəalı, dindar, jurnalist, hüquq müdafiəçisi və siyasi motivlə həbs olunduğu güman edilən digər məhbuslar həbsdən azad edildi. Ancaq hökumət müxalifəti və digər tənqidçi səsləri boğmağa davam etdiyinə görə çoxlu sayda insan saxta ittihamlarla hələ də həbsdə saxlanılır, Human Rights Watch əlavə edir. Qeyri-hökumət təşkilatlarının müstəqil fəaliyyətini məhdudlaşdıran qanunlar hələ də qüvvədə qalır. 2021-ci il boyunca işgəncə və pis rəftara məruz qalma halları ilə bağlı çoxlu məlumatlar yayılıb. Təşkilat bildirib ki, regionda onsuz da COVID-19 nəticəsində zərər görmüş təhsilin səviyyəsi müharibə dövründə daha da ağırlaşıb. Rəsmi məlumatlara görə, Ermənistanda ən azı 71, Azərbaycanda isə 54 məktəb döyüşlərdə zərər görüb və dağıdılıb. Münaqişə zamanı məktəblərə dəyən zərərə baxmayaraq, Azərbaycan hələ də 112 ölkə tərəfindən imzalanmış silahlı münaqişələr zamanı təhsili qorumaq üçün nəzərdə tutulmuş təhlükəsiz məktəblər beynəlxalq bəyannaməsinə qoşulmayıb. Human Rights Watch hesab edir ki, Azərbaycan silahlı qüvvələri bir çox erməni müharibə əsirlərinə qarşı fiziki zorakılıq hallarına və alçaldıcı davranışlara yol verib. Human Rights Watch həmçinin erməni vətəndaşlara, o cümlədən yaşlı insanlara qarşı işgəncə və sui-istifadə faktlarını, habelə 2021-ci ilin əvvəllərində qanuna zidd öldürmə hallarını sənədləşdirib. Təşkilat bildirib ki, 2021-ci ildə Azərbaycan 100-dən çox erməni hərbi və mülki əsrini geri qaytarıb. Sentyabrda Ermənistanın Ombudsman aparatı qeyd edib ki, ən azı 41 hərbi əsir və 4 mülki vətəndaş Azərbaycanda həbsdə saxlanılır. Azərbaycan hökuməti bu məhbusları hərbi əsir kimi tanımır. Human Rights Watch qeyd edir ki, Azərbaycan hakimiyyəti həbsdə qalan erməni hərbiçilərini terrorçuluqda şübhəli bilsə də, məhkəmə prosesi zamanı onlardan bəzilərinə qarşı bu ittiham ləğv edilib. Onlar daha sonra sərhədi qanunsuz keçmə və silah saxlamaqda ittiham ediliblər. Bu əsirlərdən bir çoxu Ermənistanın iyun və iyul aylarında minalanmış ərazilərinin xəritəsinin verilməsi qarşılığında Azərbaycanın azad etdiyi 30 hərbiçisinin arasındadır. Human Rights Watch hesabatda qeyd edir ki, yanvarda AXCP üzvü Niyaməddin Əhmədov qadağan olunmuş əşyaların alveri ilə bağlı yeni, şübhəli ittihamlarla üzləşib. Əhmədov 2020-ci ilin mayından terrorizmi maliyyələşdirmə ittihamı ilə həbsdədir. Təşkilat bildirir ki, apreldə isə AXCP fəalı Səid Məmmədzadə Bakuvi saxta xuliqanlıq ittihamı ilə 3 il yarım müddətində azadlıqdan məhrum edilsə də, iyun ayında məhkəmə cəzanı şərti məhkum etmə ilə əvəz edib və o, məhkəmə zalından azadlığa buraxılıb. İyunda məhkəmə 12 AXCP üzvünü, o cümlədən 5 partiya rəhbərini, Fuad Qəhrəmanlı, Məmməd İbrahim,
Bəxtiyar İmanov, Asif Yusifli və Ayaz Məhərrəmlini müharibədən əvvəlki bir aksiyada ictimai asayişi pozmaq və bir sıra digər ittihamda günahkar bilərək 2 ildən 4 ilədək şərti cəzaya məhkum edib. Bildirilir ki, iyulda Apellyasiya Məhkəməsi müxalif müsavat partiyasının rəhbərlərindən biri olan Tofiq Yaqublunun ev dustaqlığını 30 aylıq şərti cəza ilə əvəz edib. Yaqublu 2020-ci ildə ədalətsiz şəkildə 4 il 3 ay müddətinə azadlıqdan məhrum edilməsinə etiraz əlaməti olaraq acılıq aksiyası keçirdiyi üçün səhhətində yaranmış problemlərə görə ev dustaqlığında idi. Mayda hökumət yönümlü olduğu bildirilən Azərbaycan Vəkillər Kollegiyası əvvəlki illərdə siyasi baxımdan həssas məhkəmə işlərində vəkil olduqlarına görə cəzalandırılaraq vəkillikdən məhrum edilmiş vəkil Şəhla Hümbətova və İradə Cavadovanın vəkillik fəaliyyətini yenidən bərpa edib. Human Rights Watch-un hesabatında ifadə azadlığı ilə bağlı bölümündə bloger Elçin Həsənzadə və fəal İbrahim Salamovdan bəhs edilir. Bildirilir ki, onlar Mingəçevir Şəhər Mənzil İstismar İdarəsinin rəisinə qarşı irəli sürdükləri korrupsiya və digər ittihamlara görə diffamasiyada günahkar bilinərək 8 ay müddətinə azadlıqdan məhrum ediblər. Fevralda Apellyasiya Məhkəməsi Aşağı İnstansiya Məhkəməsinin jurnalist Polad Aslanova qarşı dövlətə xəyanət hökmünü qüvvədə saxlayıb və o 16 illik həbs cəzasını çəkməyə davam edir. Təşkilat hesabatında jurnalist və ictimai fəalların hökumət tərəfindən izlənməsinə də toxunub. OCCRP yılda açıqladığı hesabatında iddia edib ki, Azərbaycan hökuməti Pegasus nəzarət proqramından istifadə edərək, mindən çox müstəqil fəal və jurnalistə qarşı casus proqramından istifadə edərək, onların telefonlarına giriş əldə edib və gizli dinləyib. Araşdırmacı jurnalist Xədicə İsmailova və bloger Mehman Hüseynov da dinlənilmiş fəal şəxslərin siyahısındadırlar. Təşkilat qeyd edir ki, Azərbaycanda gender əsaslı zorakılıq yayğın problemlərdən olsa da, bu haqda ictimaiyyət kifayət qədər məlumatlandırılmır. Gender əsaslı zorakılığa qarşı rəsmi cavabdehlikdə ciddi boşluqlar hələ də var. Üstəlik, COVID-19 ilə bağlı məhdudiyyətlər ölkədə məişət zorakılığının artmasına səbəb olub. Sığınacaq rəhbərləri də bildiriblər ki, zorakılıqdan qaçaraq onlara üst tutan qadınların sayında artım var. Əlavə edilir ki, qadınların partnyorları və ya qohumları tərəfindən qətlə yetirilməsi hallarının artdığı bir şəraitdə qurbanlar çox vaxt sığınacaqların olmaması və qeyri-adekvat polis yanaşması ucbatından zorakılıqdan yaxa qurtara bilmirlər. Avqustda Baş Prokurorluq 2021-ci ilin birinci yarısında ölkədə 33 qadının öldürüldüyünü açıqlayıb. Qadın hüquqları üzrə mütəxəssislər isə bildiriblər ki, onların əksəriyyəti, ərləri, partnyorları və ya ailə üzvləri tərəfindən öldürülüblər. Human Rights Watch martın 8-də bir sıra fəalın gender əsaslı zorakılığa etiraz etdiyinə də toxunub. Bildirir ki, etirazçılar hökuməti Avropa Şurasının qadınlara qarşı zorakılığın və məişət zorakılığının qarşısının alınmasına dair konvensiyasını ratifikasiya etməyə səsləyib. Həmin aksiyanın qarşısı polis tərəfindən alınıb və bir neçə aksiya iştirakçısı saxlanılıb. Avqustda isə Böyük Britaniyanın Azərbaycandakı səfirliyi Azərbaycanlı qadınların ailələri tərəfindən öldürülməsi hallarının artmasına qarşı narahatlığını ifadə edib və Azərbaycan hökumətini İstanbul Konvensiyasını imzalamağa çağırıb. Gestapo, bizim hərbi nazirdir Gestapo'da. Hesabatda həbsxanalardakı işgəncə hallarından danışılır. Məsələn, 2017-ci ildə hərbi və təhlükəsizlik rəsmilərinin bir sıra saxlanılan şəxsi vətənə xəyanətdə günahlandırılıb. Onları yalan ifadələrə imza atmağa məcbur etmək üçün işgəncələrə əl atıldığı ilə bağlı iddialar və məlumatlar 2021-ci il boyunca geniş yayılıb. Mənə ağır işgəncələr verdilər. Bədənimi müxtəlif layihələrini, yəni dəmiri qızdırıb basıblar. İşgəncələrə qarşı Ümumdünya Təşkilatının bildirdiyinə görə çoxlu işgəncə halları olan bu hadisələrdə ən az 78 nəfər saxlanılıb və 25 nəfər qapalı keçirilən məhkəmələrdə 12 ildən 20 ilədək həbs cəzasına məhkum edilib. Saxlanılmışların ən az 5-i 2020-ci ilin mayında həbs edildikdən bir neçə gün sonra vəfat edib.
İnsanların bir yanı kalmağı, insanlarda ictimai siyasi şuurun olmaması, yani budur bizim əsas problem. Təşkilat qeyd edir ki, avqustda məhkəmə Gəncə şəhər icra başçısının həyatına qəsdə təqsirləndirilmiş Yunus Səfərovu ömürlük həbs cəzasına məhkum edib. Məhkəmələr bu iş üzrə daha 9 müttəhəmə 18 ildən 20 ilə dək həbs hökmü oxuyub. Səfərov və bütün təqsirləndirilmiş şəxslər məhkəmədə ifadələrində polisin onları etiraf edici ifadə almaq üçün dəfələrlə döydüyünü bildirib. Bu iddiaların müvafiq araşdırılması təmin edilməyib. İyunda Aşpanın Azərbaycandakı siyasi məhbuslar üzrə məruzəçisi bildirib ki, 2020-ci il yanvar qətnaməsində qeyd olunan Azərbaycanda siyasi məhbus probleminin həlli bir yana qalsın. Hökumət tərəfindən indiyədək nə lazımi şəkildə tanınıb, nə də adekvat şəkildə həll olunub. Aşpanın Hüquqi Məsələlər Komitəsi ayrıca bir bəyanatla çıxış edərək bildirib ki, qurum Azərbaycanın Assambleyadakı nümayəndə heyətinin siyasi məhbuslar üzrə məruzəçi ilə əməkdaşlıq etməməsindən, eləcə də Azərbaycan hakimiyyətinin Avropa Məhkəməsinin qərarlarını tam şəkildə icra etməməsindən xüsusi məyusluğunu ifadə edib.